Salam hörmətli müdəviimlər, hər birinizi xoş gördük. Bu gün sizə dil test toplusundan sifətin müqayisə dərəcələri hissəsinin izahı təqdim olunacaq. Başlayaq. Sual 1. Azaltma dərəcəsində olan sifət hansıdır? Meydancalı ismdir, göm göy çoxaldılıb, sap sarı çoxaldılıb, açıq ağşqar. Əgər açıqdan sonra rəng gəlməsə, o zaman o azaltma dərəcəsi sayılmaz. Adətən mürəkkəb bir sözdür. Variant E uzun, sovda şəkilçimiz. Sual 2. Çoxaltma dərəcəsində olan sifət hansıdır? Variant olacaq E. Çünki say say burada isimdir, deməli burada çoxaltma dərəcəsindən danışa bilmərik. Açık sarı azaldılıb. Çox mərtəbəli burada çoxaltma deyil. Ağ təhər azaldılıb. Variant E. Doğ doğma. Doğmanın dawsun götürəblər və qıs mpr-sidan biridir. Adi dərəcədə olan sifəti müəyyən edək. Variant olacaq D variantı. Dumaq çoxaldılıb, açıq qırmızı azaldılıb, səf sarı çoxaldılıb, yam yaşıl çoxaldılıb. Azaltma dərəcəsində olan sifəti müəyyən edin. 4-cü sualın cavabı olacaq A variantı. Ağ appaq çoxaldılıb, dümdüz çoxalıb, göm-göy, papbacı hər biri çoxalıb. Adi dərəcədə olan sifəti müəyyən edin. Variant olacaq C variantı. Dəlisov azaldılıb, tünd yaşıl çoxaldılıb, sayımtıl azaldılıb, xırdaca çoxaldılıb. Hansı cümlədəki sifət çoxaltma dərəcəsindədir? Variant olacaq burada A tər təmiz, bəli. B-də yoxdur, C-də yoxdur, D-də azaldılıb, E-də azaldılıb. Hansı cümlələrdəki sifət çoxaltma dərəcəsindədir? Cavab olacaq D variantı. Deməli, ə, çoxaltma yamyaşıl. 1-də yoxdur, 3-də azaldılıb, çıxdı, 4-də ən əziz çoxaldılıb. 5-ə baxaq. Aha, beş də adi dərəcə sayılır. Variant oldu D variantı. Sual 8-ə baxaq. Azalma dərəcəsində olan sifət işlənmiş cümləni seçək. Variant olacaq E variantı. Niyə E? Çünki burada sarımtıl var. Meydanca isimdir. C-də heç yoxdur, bizi çaşdıran məqamda yoxdur. Ağappaq və təmiz. Ağappaq çoxalıb, təmiz adi dərəcədir dumduru suyu olan xırdaca balıqlar bəli xırdaca çoxaldılıb dumduru da çoxaldılıb variant oldu e variantı sarımdır hansı cümlədəki sifət azaltma dərəcəsindədir variant olacaq e variantı niyə açıq qırmızı a da çoxalıb b-də adi dərəcədədir c-də adi d d-də çoxaldılıb qısaca azaltma dərəcəsində olan sifətləri müəyyən edək variant olacaq B variantı balaca adi, ağlsız, adi, qırmızı, adi, qısa, adi. Uzunsoq, göyümcül, açıq sarı variant olub B variantı. Çoxaltma dərəcəli sifətlərin sırasını müəyyən edək. Variant olacaq B variantı. Göm-göy düzdü, çoxalıb, qapqara da çoxalıb, açıq sarı azalıb, yaşıl adi dərəcə, ağımtıraq, qırmızımtı uzunsoq, hər üçü adi, ağımtıq adi variant qaldı B variantı. Asaltma dərəcəsində olan sifətləri müəyyən edək. Variant A B-də boluca çoxalıb, ən sadədir, yəni adi dərəcədir. Bu da, hə, mənə azatma istəyir, bu da çoğaldıb deyə olmaz. Ə, deməli, qız-qırmızı, daha yaxşı, lap gözəl bunlar çoxalma dərəcəsi sayılır. Variant A, uzunsov, sarımtıl qırmızıdır, hər iti adi dərəcə sayılır. Onun cansız gözəl sifətin çoxalma dərəcəsindədir. Variant olacaq D variantı balacanı pap ba, balaz ediblər kiçik caca ca, bəli biz bilirik ki sifət üstəgəl ca gələrsə deməli çoxaltma dərəcəsi sayılmalıdır. Uzun uca deməli bunlar nə sayılır? adi. Yekəpər, hündür boy adi dərəcə. Gödəkcə çoxaltma, meydanca isimdir. Qoca adi, qarışıq adi. Hansı ədədlər sifətin çoxaltma dərəcəsinin yaranmasında iştirak edir? Təbii ki ən lap daha çox olduqca variant B. Sual 15. Ardıcıllığı tamamlayaq. Burda variant olacaq E variantı. İndi baxaq. Düm qara, çoxaltma, bənövşəyi təhr, azaltma, uzun saçlı, adi, tünd qırmızı, çoxaltma, ala yarımçıq, azaltma. İndi isə sıra adi dədədi, sap sarı çoxalıb, açıq yaşıl azalıb, ağıntıl azalıb, xırdaca çağılıb, variant oldu E variantı. Hər üçü azaltma dərəcəsində olan sifətdir. Burda cavab olacaq C variantı. Ağısız, adi, e, nazir, adi, qırmızısı, adi, daha qısa çoxaltma variantı. Hər üçü azaltma dərəcəsində olan sifətdir. Variant olacaq A variantı. Bolduca çoxalıb kiçik, adi, e, deməli qapqara, çoxalıb lap gözəl, daha yaxşı qız qırmızısı çoxalıb. Mənə azaltma lazımdır. İmtl, şın, imtrak variantıldı A variantı cümlələrin birində sifətin dərəcələrinin hər üçünə aid nümunə var. Variant olacaq A variantı. Baxaq. Qara, adi, qıpkırmızı, çoxaltma, sarımtıl, azaltma. B-də adi var. Çoxaltma da var, amma azaltma yoxdur. C-də adi var. Daha sonra bitdi. D-də adi var, azaltma var, çoxaltma yoxdur. E-də adi var. Əm bitdi. Cümlələrdən birində sifətin dərəcələrinin üçünə də aid nümunə var. Variant olacaq B variantı. Niyə B? Çox altmadır, adi idi, az altmadır. Variant oldu B. A da olduqca qəzəblidir, çox altma var. Adi də var, azaltma yoxdur. C-də adi var. Daha sonra bitdi. D-də D-də Əm adi var, bitdi. E-də adi var, bitdi. Aha, 20-yə, 21, 22, 20-də əsasən adi dərəcədə, yəni biz onu azalda və söxə bilmərik demək olar ki, variant olacaq C variantı. Niyə C? E, Dünənkini mən nə azalda, nə də artıra bilmərəm. İldiyi də, altını e, da, e, tibbini də, bəli. Amma yarımçıq ala, yarımçıq, alaçı kimi mən azalda bilərəm, düzdür? Variant oldu C variantı. Sual 21. Müqayisə tərəzələrinə görə cümlədəki saitləri, sifətlərin sayını müəyyən edək. Burada cavab olacaq C variantı. İndi baxaq. Xəstə, adi, açıq pəncərəmənə lazım deyil, otağa dolan gül ətirli, adi 1 2. Sərin, adi az gözlü ismidir. Ağaq bax. Çoxaltma bitdi. İndi hə. Biri də var burada. İndi nə isə qasırdı. Xəstə. Bəli. Aha, burada açıq var, düzdür. Açık da burada adi sayılır. 4 dənə adi, bir dənə çoxaltma variantı, C variantı. Yəni mən açıq pəncərəni azaltma götürmürəm, düzdür? Amma açıq burada sifətdir də. Yəni deməli mən onu adi dərəcə saymalıyam. 22. Azaltma dərəcəsində olan sifətləri müəyyən edək. 1 və 2. Ən qara, çoxalıb, qapqara çoxalıb, qaranlıqda adi sayılır. Qara yanız, qara şin variant oldu 1 və 2.